Salam balalar. Gəlin baxaq, hansı peşələr var və o peşə sahibləri necə görünür? Həkim. Həkim. Müəllim. Müəllim. Vəkil. Vəkil. Yanğın söndürən. Yanğın söndürən. Polis. Polis. Hərbiçi. Hərbiçi. Aşbaz. Aşbaz. Bağban. Bağban. Mühendis. Mühendis. Pilot. Pilot. Ressam. Ressam. İdmançı. İdmançı. Musiqiçi. Musiqiçi. Jurnalist. Jurnalist. Berber. Berber. Derzi. Derzi. Rəqqas. Rəqqas. Satıcı. Satıcı. Qəssab. Qəssab. Dənizçi. Dənizçi. Neftçi. Neftçi. Kosmonavt. Kosmonavt. Balıkçı. Balıkçı. Usta. Usta. Müğənni. Müğənni. Uşaqlar, bəs siz hansı peşəni seçmək istəyirsiniz? Afərin sizə, artıq bütün peşələri öyrəndiniz. Sağ olun, balalar, gələn görüşlərə dək.